Salam əziz tamaşaçılar. Bugün sizinlə 15 iyul 2020-ci il tarixli peyk şəkli ilə 20 iyul 2020-ci il tarixli peyk şəklini tutuşdurmaqla, üzləşdirməklə təhlil edəcəyik. 15 iyul tarixli peyk şəklindən görürük ki, ermənilər bizim burada olan mövqeyimizə doğru qazıntı işləri aparırlar və qazıntı işlərini buralara qədər gətiriblər. 20 iyul tarixli peyk şəklindən görürük ki, yol buraya qədər uzadılır. Bu yolu dərə ilə qazmalarının məqsədini dərk edə bilmirəm. Həmin dərə bizim buradakı postdan çox yaxşı görünür, nəzarət altında saxlanılır. Ola bilsin, atəşkəsdən istifadə edən ermənilər qazıntı işlərini davam etdirirlər. İkinci dəyişiklik bu sahə ilə bağlıdır. 15 iyul tarixli peyk şəklindən görürük ki, yanğın ərazisi bu qədərdir. Yanğın ərazisinin sahəsi bu qədərdir. 20 iyul tarixli peyk şəklində gördük ki, yanğın olan ərazi biraz da böyüyüb. Digər bir dəyişiklik Azərbaycan ərazisində baş verir. Bu hissəyə diqqətlə baxırıq. 20 iyul tarixli peyk şəklində gördük ki, Azərbaycan ordusu bu hissədə yol qazır, yol qazıntı işləri aparır. Bu yol qazıntı işlərinin mənasını dərk edə bilirəm. Qaraqaya postu, bu postu, Qaraqaya adlanan ərazi buradır. Bizim Qaraqayadakı posta şəxsi heyət və texnika əvvəllər gördüyünüz bu yol vasitəsi ilə gətirilirdi. Döyüş əməliyyatları başlayandan sonra Qaraqaya istiqamətində olan postlarımıza şəxsi heyət və texnikanın daha tez çatdırılması üçün qısa yol çəkilir, gördüyünüz kimi. Lakin dediyim kimi, burada ermənilərin yolu bizim bu mövqeyin aşağılarına qədər niyə qazdıqları mənə bəlli deyil. Mən hərbçi deyiləm. Peyk şəkillərindən gördüyümü izah etməyə, dərk etməyə çalışıram. Qaraqayada olan postumuzla bağlı ictimai televiziya vasitəsilə, sosial şəbəkələr vasitəsilə mənim hörmət bəslədiyim, inandığım, güvəndiyim insanlardan olan Heydər Mirzə və Hans Klos məlumat veriblər. Audiovizual çox material paylaşıblar. Qaraqayanın Azərbaycan ordusunun nəzarəti altında olması, postumuzun əvvəllər olduğu kimi yerində olması hər hansısa bir şübhə doğurmur. Burada olan postumuzla bağlı məndə yenə də şübhə yoxdur. Əgər bu post ermənilər tərəfindən işğal olunsaydı, onlara bu postlar, öz postlarını yol vasitəsi ilə birləşdirməyə heç kim maneçlik edə bilməyəcəkdir. Lakin peyk şəkillərindən gördüyümüz kimi, bizim postumuz erməni postuyla yol vasitəsi ilə birləşdirilməyib. Burada olan postla da bağlı qəti fikrim ondan ibarətdir ki, bu postumuz da yerindədir. Gördüyünüz kimi, erməni postuyla bizim post yol vasitəsi ilə birləşdirilməyib. Deməli, bu posta ermənilər tərəfindən işğal olunmayıb. Digər bir tərəfdən bu əraziyə diqqətlə baxırıb. Görürük ki, burada olan yol, posta aparan yol və yaxud səncər daha aydın görünməyə başlayıb. Bu ona işarədir ki, qazıntı işləri gedir biz tərəfdə, yol daha da genişləndirilir, yaxud səncər daha da yaxşı vəziyyətə gətirilir. Burada olan postla bağlı məndə xırdapara şübhələr var idi əvvəllər ki, ola bilsin bu post
ermənilər tərəfindən işğal olunub, nəzarət altına götürülüb. Məni belə fikirləşməyə vadar edən buradakı yol idi. Lakin indi bilmirəm bunu demək nə qədər düz olar, nə qədər səhv olar. Bizim Azərbaycan kanallarından birində bu yaxın vaxtlarda, yaxın günlərdə efirə yoxlanılmamış material getmişdi. Həmin materialda bizim mövqelərdə bir texnikanın olduğu görünürdü. Həmin material efirdən yığışdırıldı. Lakin yenə də kütləvi informasiya vasitələrinin nəzərinə çatdırıram ki, bizim efir məkanı düşmən tərəfindən və üçüncü ölkələr tərəfindən mütəmadi şəkildə izlənilir. Lazım olan kadrlar yüklənən kimi bizim telekanallar vasitəsilə, telekanallarda yüklənən kimi həmin kadrlar düşmən tərəfindən götürülür. Bu kəşfiyyatın digər bir növüdür. Nə qədər də pilotsuz uçan aparatlar, peyç şəkilləri olsa da kəşfiyyat çox səviyyəli aparılır. Hər bir xırda fotoşəklin və yaxud hər hansısa bir məlumatın böyük bir əhəmiyyəti var. Mən həmin kadrlara nəzərən deyirəm ki, bu postla bağlı şübhələrim getdi. Texnikanın olduğu yeri peyç şəklində olan ərazi ilə tutuşdurub, qayanın yerləşmə səntinə görə, daşların kölgəsinə görə müəyyən etdim ki, hansı yerdir təxminən, həmin yerdə bizim texnika işləyirsə, burada ermənilərin olması mümkün deyil, mümkün görünmür. Mən isə sıravi bir vətəndaşın, insanın fikirlərini çatdırıram. Ola bilsin, haradasa səhifə yol verdim, haradasa nəyisə düz anlamıram. Dediyim kimi, hərbçi deyiləm. Hərbçilər bu şəkillərə baxıb daha çox nəsə danışa bilərlər, deyə bilərlər. Mənim qənaətim budur ki, bizim Tovuzun Ağdam kəndi istiqamətində olan, Qaraqaya istiqamətində olan postlarımızdan heç biri ermənilərin işğalı altına keçməyib, ermənilər bizdən post götürməyiblər. Yaxın günlərdə, 5 günə, 10 günə digər peyç şəkillərdə yüklənəcək. Həmin peyç şəkillərindən aydın görünəcək ki, vəziyyət necədir. Peyç şəkilləri bildirmək istəyirəm ki, açıq istifadədədir. Kim istəsə bu resursa daxil olur. İstənilən ərazinin peyç şəkillərinə baxıb onları tutuşdurub, müəyyən təhlillər apara bilər. Bu qədər. Videonu çox uzatmağın mənası yoxdur. Sağ olun, sağlıqla qalın. Bütün hərbi sahədə işləyən jurnalistlərimizə, hərbi blogerlərimizə, sosial şəbəkələrdə olan qruplarımıza salam demək istəyirəm, salamımı çatdırıram, minnətdarlığımı bildirirəm onlara göstərdikləri xidmətə görə vətənimizə. Çoxunuz bilirəm ki, bir neçə gün dalbadal yuxusuz qalmışsınız, yorğun olmuşsunuz, amma buna baxmayaraq döyüş edən ərazilərdən mütəmadi olaraq materiallar hazırlamışsınız, əhalimizə xəbər vermişsiniz. Allah hamınızdan razı olsun. Xüsusi bir minnətdarlığım var Azərbaycanın YouTube məkanında İlqar Qırıcı adlı bir gözəl insan var, Allah ondan razı olsun. Çox gözəl videolar hazırlayır, təhlillər aparır, baxmağınızı məsləhət görürəm. Onun kanalına abunə olmağınızı məsləhət görürəm. Bu qədər. Sağ olun, sağlıqla qalın.